İslam dininin özü əhl-i sünnədir. Yəni Həzrət Muhammed Mustafa'nın sallallahu teala aleyhi və səlləm yolu ilə gedən müsəlmanlar. Onun bizə bildirdiyi din, həqiqi din, İslam dininin özü əhl-i sünnədir. Şiədir, Sələfi, Vəhabi bunlar müsəlmanlardan, İslam dinindən ayrılmış, uzaqlaşmış firqələrdir. Əhl-i sünnənin tək doğru yol olduğu hədisi var. Həzrət Peyğəmbər aleyhissalatu vesselam bilirdi ayrılıq olacaq. Bizə bildirdi ki, ayrılıq vaxtı savad azam, yəni əhl-i sünnə ilə birlikdə olaq. Və Quran-ı Kərimdə Allah Teala firqələrə bölünməyi, yəni dini parçalamağı qadağan edir. Bir yol var, Həzrət Peyğəmbərin yolu aleyhissalatu vesselam. Bundan ayrı yollara düşməyi, ayrılmağı qadağan edir. Yəni Şiə, Sələfi, Vəhabi kimi bunları Allah Teala qadağan edir. Və bu firqədə olan insanlar mütləq tövbə etməli, əhl-i sünnə, İslam dininin özünə geri dönməlidirlər. Əks halda axirətdə bu yanlış yolla getdiklərinə görə hesab verəcəklər. Bəli, hətta hədisdə onların çox böyük təhlükədə olduğu da bildirilir. Sizə dinimizdən, Həzrət Peyğəmbərdən aleyhissalatu vesselam subut gətirdik. Ey Şiə və Sələfi, Vəhabi, digər firqələrdə olanlar. Yaxşı olar ki, çox yaxşı olar ki, sizin üçün ən qısa müddətdə elə bugün tövbə edib o firqədən uzaqlaşasınız. Hər biriniz başdan sona, başda durandan axıra qədər kim varsa etməsəz, Allah Teala'ya hesab verəcəksiniz. Tövbə etməsəz. Özünüz bilərsiniz, artıq bizim üzərimizə düşən haqqı çatdırmaqdır. Sizin üzərinizə düşən tövbə edib doğru yola yönəlməkdir. Subutlar çoxdur. Biz çox uzatmaq istəmirik. Yəni o firqələrin yanlış olduğu barədə subutlar en qədərdir.